Dünya Şampiyonası'nda iştirak edeceği serbest güleş üzere yığma komandamız bugün turnirin geçirileceği Macaristan'a yola düşür. Güleşlerimiz ilin en vacib yarışına Bakı'daki turnir öncesi son təlim məşq toplantısında Fransa ve İtalya yığmaları ile birgə hazırlaşıb. Federasiya Budapeşte gedəcək əsas heyətin tərkibində təcrübəli güləşlərlə yanaşı gənclərə də yer verib. Yığmalarımız oktyabrın 20-sində start götürəcək turnirə ümumilikdə 28 güləşçi ilə qatılacaq. Gənclərimiz var ki, hansı ki Pərviz İbrahimovdu, Hacı Muraddı, Abakardı, Murad Süleymanovdu. Onlar keçən illəri, bu illəri gənclərdə özlərini dünya çempionatında, Avropa çempionatında özlərini yaxşı tərəfdən göstəriblər və bizim də onlara inamımız var. O idmançıları biz istəyirik ki, milli komandanın tərkibində yoxlayaq. Gələcək bizim o rezervimizi, ehtiyat qüvvəni hazırlayaq və onlara da ümidimiz böyükdür.